Cavanlıqda olub da nə olub? Hiss eləmişəm. Üzünə vurmamışam, düzdür. Pərdə saxlamışam. Gedirdi, gəlirdi. O qarda qastrollara adı ilə çıxırdı, gəlmirdi. Ancaq axşamlar evində olurdu. Eşitdim, kimsə mənə dedi. Dedim, eybi yoxdur. Kişi xeyli ağdı da. Burada nə var ki, cavandı. Keçdim, üzünə vurmadım heç nə. Olurdu ki, belə gecə gəlmirdi, deyirdi ki, işim var idi. Düzdür, içəri girəndə gülürdüm, qarşılayırdım onu. Hətta, elə heç belə... Burasında qırmızı nəsə gördüm, uşaq qadınım da başa düşdüm. Dedim, ay Rəhman, o qırmızı nədir? Heç nə demədi. Mən də özünə vurmadım. Kimi nəsə görüşəndə öpüşür, eləyir, hətta görürdüm ki, parıltılı şeylərdir, zatda var idi. Sonradan bir də eşitdim ki, hə, ayrılıb. Dedim, şükür Allaha ki, ayrılıb. Mən onu özümdən də çox istəyirəm. ...26 ildir ailə qurmuşum. Hələ ki, o mənə heç nə də eləsə, mən danışmamışım. Çünki onu özümdə çox istəmişim ona görə. O mənim həm tərdim anamdır, atamdır. Mənim uşağım yoxdur deyənə. Həm balamdır, həm həyat yoldaşımdır, həm sirdaşımdır. Həm də mən ona həmişə demişəm, sən mənim ürəyimsən. Ürək deyəndə elə bilirəm ki, heç nə.